Rəsmi Moskva tərəfləri Azərbaycan, Rusiya və Ermənistan arasında üç tərəfli bəyanatların icrasına dönməyə çağırıb. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova İrəvanda bəzi siyasətçilərin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılmasına kömək ilə bağlı Rusiyanın səylərinə narazılıqlarını şərh edib. Stat, 2020-2022-ci illərdə əldə edilmiş yüksək səviyyəli üç tərəfli bəyanatların qeyri-səmərəliyi haqqında mühakimə aparıldığı üçün bu məsələlərə aydınlıq gətirməyi zəruri hesab edirik. Rusiya, Azərbaycan və Ermənistan liderlərinin 2020-ci il 9 noyabr, 2021-ci il 11 yanvar və 26 noyabr, 2022-ci il 31 oktyabr tarixli bəyanatlarından ibarət olan üç tərəfli razılaşmalar kompleksi Bakı və İrəvanın barışığının alternativsiz yol xəritəsidir. Ermənistanla Azərbaycan arasında sülh sazişinin olmaması səbəbindən bu mühüm sənədləri etibarsız hesab etməyi həddən artıq təhlükəli sayırıq. Bu çağırışları Qərbin saxta vasitəçilərinin köməyi ilə dayandırmaq alınmayacaq. Statın sonu.